Ey könül mülkümüzün serveri sultanı ana, sənin uğrunda fəda eyniyərik canı ana. Nurlu simana nəzər salmaq ibadətdəndir, ey cahan mülkünün ən mötəbər insanı ana. Ana bir zat-ı müqəddəsdir, mələk xislətdir, qədəmi ilə bəziyər cənnət-i rizvanı ana. Gəlsə dünya üzünə hər nə qədər nazlı gözəl, atlandır nağovun min bir qurbanı ana. Sağ ol. Mənim uğrumda ağartdın saçovun qarələrin, mənim uğrumda ağartdın saçovun qarələrin, qurban ağ telləri və ömrümün hər anı ana. Sənə bu şeiri vüqar yazdı kiçik töhfə kimi, ey ömür bahçamın ən ətrili reyhanı ana. Sağ ol, ey ömür bahçamın ən ətrili reyhanı ana.